Türkiye Hərbi Hava Qüvvələri İraqın şimalında terrorçuların mövqeyinə zərbələr indirib. Bu barədə Türkiye Milli Müdafiə Nazirliyi məlumat yayıb. İraqın şimalındakı Metina bölgəsində keçirilən pəncə yıldırım əməliyyatı nəticəsində Hərbi Hava Qüvvələrimiz tərəfindən 3 PKK terrorçusu zərərsizləşdirilib. Ümumilikdə zərərsizləşdirilən PKK terrorçularının sayı bununla 82-yə çatıb. Türkiye Milli Müdafiə Nazirliyi digər açıqlamasında isə bir əskərin şəhid olduğu məlumatını yayıb. Metina ərazisində əskərimiz Yasin Özdamarı şəhid edən iki terrorçu qaçmağa macal tapmayıb. Dərhal Hərbi Hava Qüvvələri tərəfindən zərərsizləşdirilib. Açıqlamada deyilir.